Abbasın başına gələnləri gələn həftə 5 fevral elə onlar da biləcəksiniz. Diqqətiniz onlarda olsun. Aygün Kazımova keçən həftə öz ad gününü qeyd edən divamız onlara ekskluziv olaraq xəbərlərini verdi. Hər zaman cəsarətli addımları atan və hər kəsdən seçilən divamız onlara görün nələr dedi. Elə biz də onlar adından Kazımovanı təbrik edirik. Hər zaman səsiniz nəinki buralardan, hətta elə dünyanın o tayından gəlsin. Aygün Kazımova hər zamanki kimi prestijli ulduzların məkanı onlarda. Sizin dünya ulduzunuz onlarda. Baxın. Xalq artisti, ölkənin əsas ulduzu doğum günü ərəfəsində 106.3 FM-də DJ Kazımın qonağı oldu. Günə qədər şov-biznesin ən reytingli hadisələrinə Diva öz adını yazdırdı. Mən işıqlı ulduzam, hamı məni gözləyir, mən aydan gəlmişəm. İllərdir çəkdirdiyi kliplər. Səni mən hər vaxt gözləyərəm. Oxuduğu mahnılar. Günə baxsa bu evi yanından keçsən. Geyindiyi ən cəsarətli geyimlər. Hər kəs məni çox sevir, çünki mən sizin Aygünəm. Mənə elə baxma, mənə elə baxma, mənə belə baxma, mənə belə baxma, elə belə baxma, məndən yoxdur heç yerdə. Möhtəşəm konsertlər. Aygün Kazımovanı şov-biznesdə hər zaman baş rolda saxladı və sırada növbəti layihə gəlir. Dünya layihəsi. Ekrana biraz da yaxın əyləşin. Xəbərlər açıqlandı və mən döndüm. Qızımın rəfiqələri gəldilər ki, söhbət açıldı ki, Aygün oxuyacaq Snoop Dogg-la. Onda dedilər ki, kimlə? Snoop Dogg-la. Yox, bir daha kimlə? Bu inanmamaqları mənə daha çox sevindirirdi və ən əsas məqamlardan biri odur ki, təklif məhz Snoop Dogg və onun ekibindən gəldi. Bəli, bəli. Gözlərinə hələ də inana bilməyənlər, superstarın duet ortağı Snoop Dogg-dur. Snoop Dogg-un villasına gedirsiniz. Bəli, gedirik. Öz villasında bizi qarşılayacaq. Öz villasında olacaqdır çəkilişlərimiz Los Angeles-də. Təsəvvürüm, klip çəkilişi zamanı o ev nə hallara qalacaq da. Əhməd bəy göstərib mənə şəkillərini. Möhtəşəmdir, superdir, sözsüz. Hətta Aygün Kazımova Snoop Dogg-la qonşu olmağa hazırlaşır. Soruşdum, Əhməd bəy orada qıraq, yanında bir boş təzə villaza satan yoxdur. Snoop Dogg və Aygün Kazımova birliyinin ilk açıqlaması isə Türk telekanallarında Show TV-nin Show Kulüb verilişində oldu. Azərbaycanın süperstarı Aygün Kazımova öncə Sinan Akçıl'ın Hande Yener için yazdığı şarkıyı kaptı. Şimdi de dünyaca ünlü şarkıcı Snoop Dogg'la düet yapmaya hazırlanıyor. Azərbaycanın süperstarı dünya starı olma yolunda Aygün Kazımova Snoop Dogg'la düet yapmaya hazırlanıyor. Mən her verilişe koymayacaklar gitmeye. Məsələn, səhər proqramlarında belə elə bəlkə siz məni heç görmədiniz. Ən özəl, ən reytingli, ən özəl, ən baxımlı kanal və proqramlarda inşallah mənim promotionum, bax, belə gedəcək. Mən tez başlayayım ingilisini öyrənməyə. Los Angeles-da klip çəkdirməyə hazırlaşan Divanın sosial şəbəkələrdə naməlum xanımla rəqs etdiyi an çəkilmiş fotolar yayılıb. Onun kimliyi ilk dəfə onlarda açıqlanacaq. Mən orada iki janrda rəqs edəcəm. O rəqsin də xoreografı, özü də müəllimədir, rəqs müəllimidir. Bu, Taniyelidir. O şəkildə də Taniyeli ilə ikimizin məşq zamanı olan şəkildir. Aygün xanım, hər kəsin səbirsizliklə gözlədiyi klipdən danışın. Və mənim rejissorum da istəyir ki, mən heç vaxt olmadığım
bir Aygün oğlum. Klipe bakanda Amerika'da, dünyada hiç kim demesin ki bu Beyoncé'nin oxşadı, J-Lo'ya oxşadı. Onlar sıfırdan yeni bir sima çıkardılar. Yeni sima demiş, divanın yeni imici de gözden kaçmır. Mənim etdiyim əməliyyatlardan sonra hələ mən tam, məsələn, dodağımda mən key var ki, güləndə, məsələn, dodağımı, aşağı dodağımı məsələn, hiss etmirəm. Bu əməliyyatdan sonra hələ tam sağalmamışam. Amma mən o qədər rahatam öz tamaşaçılarımızın, onların qarşısında ki, da məni hansı VIP dərəcəmdə, vücudda görməyiblər. Keçəl də görüblər, yıxılan da görüblər. Yeri gəlmişkən bayaq bir verilişdə yıxıldım. Ne hayattan vazgeçtim. Ne de bu aşkımda. Bəli, bəli, bugünə qədər onu siz müxtəlif formalarda gördünüz. Saçlı, saçsız, yıxılan, gülən, ağlayan. Bir gün öncə keçirilən Divan ad günündən ekskluziv görüntülər onlarda. Слёзы, слёзы, слёзы не затушат пламя. Буду, буду, буду молчать. Ты люби меня даже когда не права. Aygün xanım, onlar olaraq sizi ürəkdən təbrik edirik. Ad gününüz mübarək olsun.